Əslində heç olmayacaq qədər gözəl bir hekayənin heç düşünmədiyin qədər də qəribə bir sonluğu olur. Məsələn, bir gecə anidən qorxduğun həmin insanı çevirə bilirsən. Qorxduğum həmin insana çevrildim bir gecədə. Otağıma sükut dolur sənə açılan pəncərədən. Qaçmaq üçün yeriməyə lazım. Ayağımdan məngənələr, su gələn arxa bir deyələr. Gəlmədin söynədən, kapitanı olduğum gəmdə su almışdı göyərtəm. Öncə səninlə filizlənər, bir başqasını göyərdər. Sanki boğulduğumu hiss eləyirdi göylərərdən. Günəşli günlər sevmirəm, qara buludlar əmdən. Bu qədər çox sevdiyim üçün Tanrı günah yazdırar. Bəlkə ağıllanıram deyə dəli eləyib azdırar. Bir gün kiməsə xeyir edərəm, dualarımı çatdırar. Nə bilim olar, həyatda bəlkə xoşbəxtliyi datdırar. Ona görə yadlaşacaqsan, qalacaq sənə üzüntü. Öncə siman unudulacaq, sonralarda görüntün. Yarda qalan bir hekayə, əldə bir ovuc öyüntü. Bir yerdən bir şəkli çıxar, orada qalar döyüntün. Necə bir duyğudur söylə axtarıb tapmamaq. Gülüşlərinə yaraşmamaq, gözlərindən axmamaq. Sevilmədiyini anlamaq, bir ona layiq olmamaq. Xəyallarını yaşayan qadının sol yanında olmamaq.